Nəyim yox idi ki, hər şeyim var idi. Bugünə şükür yenə də sıfıra salmamışam. Prosta valideynlərimə vurduqlarım zərbəni, övlad zərbəsi, onu da dala qaytara bilmərəm. Mən bir şey ki, 25.800 manat qumarda puluddum. Pulu xərcləməyə yer tapırdım. Bir şey ki, mən maşın almağa qorxum var idi ki, belə Allah bu haramdır, Allah mənim içində tikiləyəcək. Musiqi sənətini də bilirdim ki, mən o pulu almağa getdim, risk elədim, musiqi aləti aldım, getdim, düzəldim yenə musiqisi işləməyə. Haram puluna yeyib haram alət aldım. Musiqiyə başladım, oturdum orada lap sürətli narkotika. Salam aleykum, adım Talıbdır, 34 yaşım var. Mən də bu cəhənnəm həyatını yaşamışam da konkret 14 yaşından düşdüm elə bir atmosferə ki, güclü musiqiçi idim. Cəmaat 8-ci sinifdə orta məktəbdə oxuyanda mənim əlim pul qazını gördüm. İşlədim zəhmətində musiqiçi, işlədim restoranlarda. Birində bir dəfə özümə icazə verdim ki, musiqiçi yoldaşlarım toy zamanı çıxıb yüngül narkotikdən istifadə edirdilər. Dedim bir dəfə yoxlayım. Bir dəfə yoxladım, çaşqınlığa düşdüm. Elə musiqi ifa edirdim ki, elə bilirdim ki, məndən güclü manız musiqiçi yoxdur. Mənə elə gəlirmiş. Ondan sonra başladım hər toyda bir dəfə istifadə eləməyə, yüngülün dadına baxmağa. Belə-belə öz cəhənnəmimi 14 yaşımdan hazırlayırmışam da. Sonradan başladım digər narkotiklərə, yəni yavaş-yavaş artırmağa. Elə bir vəziyyətə çatdım ki, 29 yaşımda kestim sürətli narkotiklərə ki, arada bir dəfə edeyim, mənim pulum var, maddiyyatım var, bu mənim nüfuzumu əyə bilməz. Yəni, Primorskidə də hamı tanıyırdı. Ondan əlavə, elə bir asıllığım yaranmışdı ki, qumar asıllığım. Qumar asıllığımdan haram pullar əldə edirdim, elə bir pullar qazanırdım ki, elə bilirdim ki, mənim narkotika heç nə yıxa bilməzdi. Çünki özümü qəsəbədə, Primorskidə vaziyə, amma haqqı da bilirdim ki, bunu mən haram yolundan əldə edirəm, bunu Allah taala gecəsiz məndən kəffarəsini çıxardacaq. İlk qorxumdan kim ağıza açırdısa uşaqlardan maddiyyat tərəfindən əl tutardım ki, güya özüm mən əstəğfirullah azıb getməsin, Allaha halladırmışam da. İndi özümü fikirləşəndə ki, güya mən xal qazanırmışam ki, mən haram pulundan kiməsə kömək edirəm. Allah ona görə də əvəzin verər, gecəsiz tövbə edəcəm. Başladım sürətli narkotika, qumarı dayandırdım ki, bu biraz qumar ağır prajalkadır. Qumar fakt mənə əyə bilməmişdi, narkotik əydi, qumar əyə bilməmişdi ki, stoykamı qoruyub saxlayırdım. Çalışırdım, amma çöldə stoykamı itirməyim. İşim gücüm, yəni ki, maddiyyat sıxmırdı. Sonra bu sürətli narkotikdən sonra başladım evdə, davranışlarım dəyişdi. Yəni, valideynlərimdən pul istəyirdim, elə bir ki, həm özüm qazanırdım. O belə yetərli olunurdu. İstəyirdim, valideynim pul verirdi canın dərdindən ki, bir abırçılıq yaratmayayım da, qışqırıb ağır. Bilirdim ki, anam pul verəndən sonra mən abıratını dala qayıdırdım, nəsə əşyamı onudan deyəndə görürdüm ki, yazıq arvat ağlayır zulum-zulum. Çünki birində mənə dedi ki, saç ki, gəlib mənə deyərdin ki, qumarda 100 min pulu düzmüşəm, gəlib deməzdin ki, mən narkotika qurşanmışam. Ondan sonra elə bir ki, zəhənnəm yaşadım. Başladım 11-12 dəfə malicələrə getdim. Özüm-özümü tutturmağa çalışırdım ki, gedim 20 gün inzibati bir ay mənə tutsunlar, həbs eləsinlər. Bəlkə ondan sonra eləmərəm. O bəlkə bir dəfə istifadə edirdim. Heç bir faydası olmur da. Yəni ki, deyirdim ki, ağrım yox, acım yox, bir dəfə eləyim, dayanacam. Xeyir olmurdu. Axırıncı da mənim bura gəlmə səbəbim, mən pipidə qaynaqçı işləyirdim. Mən işdə, Primorskidə balaza bir yerdə, hamı tanıyırdı, adım da Talıbdır. Yəni, bilirdilər ki, mən bu yolun yolcusu olmuşam da, yəni, belə. Mənə dedilər ki, işdə sənin narkotest eləyəcək, məcburi işimi itirməməkdən ötəyirik, qastım qaynaqçı işləyirdim zavodda. Qastım məşqdağaya malizə olunmağa, onun üçün gəlib test verməliyəm işdə. Həmin an, qaldığım müddət bitdi, təmizləndim. Atama zəng elədim ki, ayəta, mən hazıram, çıxıram, dedim, Murad adlı şəxs gəlib səhə götürəcək. Elə bilim, taksi şoförüdü. Gəldim, demə, bizim mərkəzin böyüyü atam danışmışdı ki, mənim evladıma kömək elə də, yəni əldən gedir. Dolaşıqa düşdüm ki, elə bildim, atam məni detoksuna malicədən çıxardı, məni tutdurdu. Allahım, bu günə gəldim Tindrə mərkəzə, Şəfəq Rehabilitasiya Mərkəzinə. Birinci dolaşıqa düşdüm ki, mənə avrat satmırdı ki, mən elə bilirdim, sağalmaz xəstəyəm də.
Gördüm ki, çırpınırdım ki, mənim işim əldən gedir falan, atam mənə niyə bunu elədi, mən fak malicə olunmuşam, özüm-özüm alladırdım. Amma yaxşı ki, fəsad da öyrətmirdim ki, özümə ki, harasa qəbullanmaq istəyirdim ki, eyb yox, işim əldən getdi, canın sağ olsun, onsa milyonlara qədər pulum gedir. Asıllığımın üzbatından narkotik qumar bir tərəfdən, mənə tanıyanlar tanır ki, zərrə qədər artıq yalan danışan insan deyiləm, yəni bu barədə də, yəni keçmişim barədə, prosta bu sürətdə narkotik qoyulandan sonra evimə zədə az da olsa ətrafa da yalanların başlayır, da dözə bilmirdim də, yəni ki, maddiyyat tərəfindən. Yine Allah'ın bu gününə şükür. Ha, qəbullandım, gördüm ki, yəni bu sahib qalan qardaşlara baxırdım, yaxşı mənədə baxıllıq eləyib, məqsəd qoydum da qabağıma, paxıllıq defektimdən məqsəd qoydum ki, mən də bunlar kimi ayaq qalmağı bacaracağam, onları da ana doğub, məni də ana doğub. Və bugünkü gün Allahıma şükür ki, bir ildən, ya bir ildir demək olar ki, ayaqam. Yəni, mən bu, ancaq 12 addım proqramı sayəsində də bugünkü gün, yəni məni kimi adam 20 il yüngüldən ağır istifadəm olub, mən bugünkü gün ayaq qala bilirəmsə, bütün kainat qala bilər. Çünki mən, yəni, pul cəhətdən sıxıntı görməmişəm də bu narkotik məni sürətləri keçməyənə qədər narkotik puldan rahat əldə edirdim bir şey ki. Yəni amma bazaranmadım da bütün ailə sferam dağılmışdı. Hər şeydə, hər şey. Yeganə adamlardan biri idim ki, 3 gün 3 gecə toy eləmişdim sürəti narkotikə keçməmişdən qabaq. Yəni ailə qurandan sonra sürətli narkotikə başladım. İstəmədim evladım olsun ki, bu vəziyyətimdə sağalım sonra evladım olsun. Yəni adı da pisdir ki, narkoman olan uşaq nə olacaq? Çünki mənim stoikam itdisə, bütün ailənin stoikası itəcək də. Ona görə ailəm də dağıldı. Hər şeyimi itirməyə başladım. Bugünkü gün amma mən bir il ərzində Allaha min şükür, mən qəsəbəmə gedirəm, alnı açıq gedirəm, qayğı görürəm, kömək eləməyə çalışıram. Bugünkü gün sırf mən burada 20 ili, cəmat 20 il iş stajı var, dövlətə xidməti var. Ondan danışır fərəhlə. Mən yenə də utanmayaraq 20 il istifadəmi deyirəm ki, yəni məndə alınırsa, məhz çox insanlar, musiqi sferasından da tanıyanlar var, qəsəbə adamların, mənə ümidləri olan çox insanlar var da, mən ayıqamsa, burada danışıramsa, hansısa insanlara, məni tanıyan insanlara, yəni kömək eləmək niyyətindən danışıram ki, onları kömək edib, Allah mənə bir gündə varsa köməyimin xatirində, bir gündə varsa ayıq saxlayar, deyərək mən belə yanaşıb, bugünə şükür ki, mən narkotikdən uzaqam, istəyim belə sıfıra bərabərdir. Bugünə şükür ki, mən ayıq qaldıqca bütün valideynlərimin mənə davranışı, cəmiyyətə baxışı, yəni ki, adaptasiya ola bilirlər də, yəni ki, övladıyam da, mən bugünkü gün hansı, heç bir valideyn, mənim atam Şəfəq Rehabilitasiya Mərkəzinə gəlməyənə qədər mən evimi satıb, mən Türkiyəyə maliziyə aparmaq istəyirmiş. Bugünə şükür ki, nə yaxşı ki, bu mövqeyi, buranı, bu Şəfəq Rehabilitasiya Mərkəzinə ona tədbiq ediblər ki, bugünkü gün mənə bura gətiriblər, evin də əldən getməyib. Allah'a şükür. Yəni bugünkü gün elə bir vəziyyətə çatmışam ki, mənim qardaşım Fransada yəni qaynaq işinə baxır da belə, yəni nüfuzlu qaynaqçılardan biridir. Qardaşımdan ömür boyu yola getməyən bir insan olmuşam da bu narkotikə görə. İndi qardaşım məndən kömək istəyir ki, gəl mənim yanıma Fransaya. Mənə kömək elə də bir. Ona baxıram ki, mənə yəni, özüm lazımlı insan olmuşam da, bugünkü gündə özümü lazımlı görməyim mənə motivdir, güc alıram. Yəni, insanların üzünə dik baxa bilirəm. Mən o boyda dostlarım, aşnalarım olurlar. Elə günlərim olub ki, mən Qurana əl basmışam ki, mən füsoda dayanacam, 2-3 gün dayanmışam. Çarəyə özümü, yəni Allaha belə üsyan edirdim də belə. Sonradan Facebookda paylaşmışam ki, yəni, bəlkə cəmiyyətdən utanaram. 5 gün dayanmışam, uşaqlar gəlib ətrafıma ki, bıraxmasınlar, kömək eləsinlər ki, istifadəyə qayıtmayayım. Yenə qaçmışam ki, gəliblər qapıma döyüblər, hanıma demişəm ki, dinən rayona gedib yenə istifadəyə. Çarəsiz durumda idim də, pis vəziyyətdə idim. Yəni, güc balanla stoikamı qoruyub saxlaya bilirdim, amma gəlib qapımı döyüb evimdə vəziyyəti qulaq assaydılar, bilərdilər ki, mən rəsmən cəhənnəm tək yaşacam yox, ailəvi cəhətdən bütün ailəyə cəhənnəm yaşadıram. Yəni, bugünkü günümə min şükür də. Yəni, yeni başlayanlara sözüm odur ki, Allah var bu insanın bu dünyasını verir Allah. Yəni, bu dünyada cəhənnəmə addım atmışsınız da. Nə qədər ki, gez deyil, yəni çıxış yolu varsa, cəhənnəmdən uzaq olun da, konkret
Bununla yani bütün kainat bilir ki, narkotika güc gəlmək mümkünsüz bir şeydir də. Nə qədər gecdir, yəni kömək istəyin. Yəni bizi kimi insanlar ayıq qalırsa, şəxsən öz adımdan danışıram. Mən ayıq qala bilirəmsə, mənim istifadə müddətim, yaşayışım tamam fərqli olub da. Yəni istəyən adam ayıq qalacaqdır. Bir şey ki, bizim 12 addım proqramı bizə deyir ki, deyilənlərə, tövsiyələrə əməl et, 100% ayıq qalacaq. 100%-dən o tərəfə kənd var. Yoxdur da, yəni bugünkü gün yəni mən 100%-ün dalınca getdim ki, 100% heç bir şey garanti deyil də. Yəni prosta bir əməlsi var ki, deyilənlərə əməl et, 100% ayıq qalasan. Bundan tərəfə söz yoxdur da, yəni. Konkret bir sözlə narkotika yoxdur deyək də, heç olmasa özümüzə də xatir olmasa, kimlərəsə xatir, valideynlərimizə mi deyək, övladlarımıza mı xatir, onlara yox deməyə bacara bilmirsinizsə, üst tutun Şəfəq Rehabilitasiya Mərkəzinə, əlimizdən gələn köməkliyi Allaha xatir eləməyə hazırıq. Konkret də, yəni bunu istifadə edənlər hamısı verir ki, ev sferası, ailə sferası, ana, yoldaş, övlad, dəyər verənmirsən də avtomatda, gözü yaşlı qoyursan, ağlar qoyursan. Bir şey ki, valideyn öz qapı qonşusunu döyüb qapı qonşusuna keçə bilmir utancından ki, ən böyük xəcalətdir ki, sənin oğlun neyini, nətər elədi, bunda necə oldu. O söz valideynlərə bir cəhənnəm yaşamış ki, ona görə valideynlər də qapanır. Ona görə bir sözlə ki, biz ayıq qaldıqca valideynlər də sağalır. Nə narkotik eləyəndə bacarmadım, cəhənnəm yaşırdım, eləməyəndə də cəhənnəm yaşırdım. Bugünkü gün amma ayıqlıqdan zövq alıram konkret. Yaşaya bilirəm. Bugünə şükür.